Sınav nömre seçici, test nömre 6. Yedi sınav nömre 7. Benim 8'e bakıyorum. Bir. Resim değil. Başlayalım. Sadece sualları göstereyim videonun evvelinde. Diğer uşaklar birbirini sevdirmesinler. Ve siz de yani akşama şimdi o bir sınavlar işte evvel izlerini göstereyim. Hamsını göstereyim. Videonun evvelde durdurup izleyip sonra sefrelerize bakarız. Çünkü faili atmayacağım size. Hiç ceza atmayacağım. Evvel sen deyim. Yaxşı belə deyim. Başladık. Test nömrə 6. Cevabları yazdınız mı çatı? Ya, bakın bir dakika. Doğru cevap da var, səhv cevap da var mı var? Səhv cevap var mı var ha? Yaxşı. Gəlin bir izahına bakalım. Birincisi. A variantında V'ni görən kimi alma bir dənə hekaya gəlir. Nədir o hekaya? Hamının bildiği bir dənə hekaya var. V'ndən sonra nə işlənməz? V'ndən sonra nə işlənməz? İndiki, bitmiş, zaman işlənməz. Doğru mu? Yani bu buna göre məhz buna göre məhz buna göre bak bu variantı eləyirəm silirəm getdi. Sonra B variantına baxıram ki incisində heç bir budaq üzerinde sual forması işlənə bilməz. Doğru mu? Heç bir budaq üzerinde sual forması işlənməz. Burada have qarşı gedir. Bu yanlışdır. Sonra növbəti bir dənə baxıram ki məsələn burada Y variantı da Y-ı görəm ki bir dənə mənim ağlıma bir hekaya gəlir ki Y-la for işlətmir deyil. Qəsdən variantlarda yazırdılar Y for. Nə üçün üçün? Bu da yetdi. Sonra D variantına da baxsan ki bu da üçün niyə sual verməzsən? Bu da üçün nə formada? Nəqli sırada olmalıdır. Ve ona göre de uygun variantımız ne variant kalır? C variantı kalır. Deyir ki, onlar xərcləyiblər bütün pulu neye xərcləyiblər? Deyirəm, kim bizə deyə bilər? Onların bütün pulu neye xərclədiyini kim bizə deyə bilər? Cümləniz bu şekilde olacak. Doğru cevap C. Ve buradaki sual işarəsi sizi Benim beynim. aldatmasın. Sual işarəsi sizi aldatmasın. Niye? Çünkü o sual neye verilib? Oradaki sual baş cümleye verilib. Yani bu da cümleye sual verməzsən. Sual verirsen baş cümle. Bu da cümle her zaman ne formada işlenmeli? Nəqli sırada işlenmeli. Demek ki bir de altta cevabımız ne deyim? S variantı. Geldi 7'ye bakalım.
Aha elədi, ha elədi. Demək Murad yox, köhnə zabit desən. Yox, bayram səhvdir. Sinon çalışır burada sistem, Sinon. Yaşayacağını özüm deyim istəyirsə. Abandon ne demekti? Terk etmek demekti. Yani terk etmek. Aha. Yok öyle değil. Terk etmek demekti. Change bunun ne demekti? Change ne demekti? Değişmek demekti. Change değişmeyin, terk etmeye hiçbir aidiyet yoktu. Complete tamamlamak demekti. Bunda buna aidiyet yoktu. Modify slightly yani azda modifiye etme yani azda düzeliş etmek. Bunda buna aidiyet yoktu. Postpone erteleme demekti. Ama give up completed tamamıyla terk etmeyi, tamamıyla terk etmeyi, terk etmeyi manasına gelir. Yani tamamıyla bir şeyden vazgeçmeyi, yani bu ne olursa abandonu nerede? Sinonim olacak. Abandonu nerede? Terk etmeyi. Hiç o fikri değil, bir defalık terk etmeyi düşünün. Asıl vaxtıdır. Yani. Bir defalık terk etmeyi diye asıl vaxtıdır benim için. Burada da give up to complete tamamıyla yani unutmadığın yani tamamıyla atmadığın diye asıl vaxtıdır. Doğru cevap B. Növbəti 8. sual. Aha, Orhan'dan başka mı da sen? Yani aslında basit bir sualdı. Siz burası alınırsınız. Niye alınırsınız? Görürsünüz mesela developing countries, inkişaf etmekte olan ülkeler görürsünüz. Düşünün için nedir bu cansız bir şey? Düzdü mü? Ya bit götürüm ya zet götürüm neyse böyle bir şey alacağım ama düşünmürüz ki ya bit olsa zet de olabilir böyle de olabilir. Ama burada fikir verip sen fikir verirsen burada yazık ki resources neye membeleri are limited yani limitlidir. Direm inkişaf etmekte olan ülkeler kimin ki membeleri ya da neyin ki membeleri limitlidir. Gelen neynesin dünya öz beynəlxalq ticaretini neynesin idare etsinler. Burada olacak whose resources mensup blok bildir. Yani burada mensubiyet halı olmalıydı. O da whose olmalı. Ve diğer deyisi whose'e insana ait dedi. Yok whose'e teyze insana ait değil. Yani whose demişti ki hem canlılara hem cansızlara hem de hayvanlara ait edilebilir. Yani eşyalara ait edilebilir. Doğru cevap C. Sonra geldik 9. soru bakalım. Orhan düzdü, Tüsek düzdü, Murat sehvdi. Ya bir tane desen sehv olan Murat sende sehv var. Kalan doğru. Yaşcaydı özüm bakalım burada.
Deyir ki, mən oxudum xəbəri, Twitter'dan oxudum xəbəri. Harada? İndi taksi. İndi taksi olur. Düzdür mü? Taksi ne işte? İn. İndi taksi. Harada? On his way. De, onun yolunda. Onun yolunda. Ama home yazılı burada. Home'un kabağında söz önü işlemdir mi? İşlemdir. Onu da boşluğu götürür sana. Haradan gelen yolda? Pivə xanadan gələn yolda, yəni from olmalı burada. Yaş, ümumiyyətlə ifadə necə edəcək? Deyir, burada belə gedir ki, ifadəmiz. Deyirsən ki, on the way, yolun üzərində, to A, from B, A'dan B'ye gedən yolun üzərində, A'dan B'ye gedən yolun üzərində. Bu fikir versəniz burada, A hissəsi mənim nəyimdir? Home'dur. B hissəsimiz nədir? Pub, yəni. Pivəxana. Ve burada da home'un kabağında sözün işlenmediği için ve burada da yolun kabağında onun işlenmediği o hiç. Home'un kabağında sözün istikamet olarak işlenmediği için burada boş götürürüz ama ikinci tarafını götürürsen from it. Yani pivə xanadan eve giden yolun üzerinde taksinin içinde neyle diyeyim? Gazi haberi okudum. Yani pivə xanadan eve giden yolun üzerinde takside Twitter'de haberi nedir okudum. Həmin haberi tutar ki okudum. Onca burada from olacak. Burada taksinin içinde in olacak. Home kabanında boşluk olacak. Aydın da. Sual var en az bir tane sual. Varsa sual değil. Tamam, yoksa geçen nöbet sual bakalım. 10. sual. Buyurun. Oo, ikiniz de səhv deyirsiniz. Kimle cevap verirsiniz səhv? Aha. Düzdür, göstereyim. Kalan hamda səhv. Başka. Yok. Bir an doğru cevap hele ki. Ha, bir de çiçek de doğru cevap ver. Gülçöre çiçek. Ve kalanlar da sert. Düzeldi birisi düzeldi. Ve buna uygun topluda sual işlemiş 2 tane. Öz kitabımızda sual işlemiş yine 2 tane. 4 tane sual işlemiş buna uygun. Ve bu da olsun 5. sınavdır. Ve çok basit bir sualdır ve lakin dikkatsiz yanlışız. Bakın da. Birincisi, biz demiştik ki, müptadem budur da, doğru mu? Apostrof S'di, S apostrof da of olanda biz hara için bakırıq? Apostrof S'e, S apostrofa ve of'a kadar bakırıq, doğru mu? Sen burada bazen Doktor Cemsin diye, o zaman bunun kabağındaki işare ve sizin ne de olmalıdır. Cem de. Onda avariyenti olabilmez. Mesela avariyenti götürenler varsa bir abartılar. Böyle bir şey olmaz. Ha olmaz. Ya şimdi bütün kalan variyentler olabilir mi? Olar. Problem yoktur. Cem değil veya bütün hekimler, o hekimler, bizim hekimler diyebilir ama. Ama sohbet bir sen neden gelir? Bu fikir verirsen bu nedir? Takviyeşinde, takviyeşinde. Deyir ki, hekimlerin hesabatı gösterdi ki, COVID-19 hastalığı geniş yayıldı. Yani geniş yayıldığını nerede gösterdi. Ve burada nedir? Takviyeşinde. Ve takviyeşinde de biz ne yazırız? Müptadenin əvəzi karşılığını yazırız. Ne yazırız? Müptadenin əvəzlik karşılığını yazırız.
Müftadəmiz tutar ki, burada deyir, həkimlərin hesabatıdır. Qabağını nə yazılamız önəmli deyil. Və sənin əsas sözün nədir burada? Yerikdən sonra gələn, yəni mənsubiyyətdən sonra gələn isim sənin nəyindir, əsas isimdir. Həkimlərin hesabatı, sual verir. Azərbaycan dedi, həkimlərin hesabatı, nə hesabat? Söhbət həkimlərdən yetmir. Nədən gedir? Hesabatdan gedir. Ya biraz məntiq yürüdün ki, məsələn, bax, tutaq ki, məsələn, mən deyirəm ki, my report, mənim hesabatım, my report, mənim hesabatım. Mənimdən söhbət gedir, yoxsa hesabatdan söhbətdir. Hesabatdan söhbət, mənimdən söhbət getmir. Yəni, xəbəri nəyə görə uzlaşdırırsan və ya da buna əvəzi qarşıq nə olur? İt, mənim hesabatım, nə o? Və mənim demirəm, götürüm yerim yazam ki, doctor's report, həkimlərin hesabatı. Yəni, dəyişən bir şey olmadı ki, söhbət həkimlərdən yox, həkimlərin hesabatını edir. Nə hesabat, hesabata nə deyirəm, bitdirim də. Yəni, əsas tərəfimiz nədir? Xəbər ya da xəbər nə ilə uzlaşırdı? Reportla uzlaşırdı. Yəni, demək ki, əsas tərəfimiz nədir? Reportdur. Və ona option bunun altından xətt çəkib, option altından xətt çəkib desəkdir ki, əvəzliklə əvəz edir. Nə ilə əvəz edərdiniz? Təbii ki, itlə əvəz edərdim. Yəni, hesabat göstərdi də bizə. Deyirəm ki, həkimlərin hesabat. Nə hesabat? Hesabat. Nə o? Nə ilə əvəz edəcəm? Təbii ki, itlə əvəz edəcəm. O da mən calculation-da əvəzli qarşı olan burada müxtələrə nə yazaram? İt yazaram, o da hansı variantda var? Bir dənə Y variantı da var. Və burada da deyir ki, those doctors, o həkimlərin hesabatı, report, göstərir ki, COVID-19 xəstəliyi sürətlə yayılır və didn't it elə deyilmi? Doğru cavab yox. Yaxşı. Tərcümə olaraq, zolsu uyğun gəlmir əslində. Nə? Nə uyğun gəlmir? Tərcümə olaraq da əvvəldə doktorların hesabatı. Niyə o gəlmişim? Cəmlənməli deyə fikirləşdim. Yani, niyə elə heç ağılda elə gəlmişim? Məsələn, Azərbaycan 5-10 dənə doktor həkimdir, yığışıb bir yerə bir dənə hesabat hazırlaya bilməz. Gəl elə o ki, mən hərəsinin ayrı-ayrı hesabatı olsun. Hədə elə düşünüb zət yazmışdım mən dedim. Ay, yox, məsələn, nəyə zət, A variantı yazmışdın? Sən A variantı vabşi səhvsən, çünki niyə? Çünki burada həkimlərin deyilsən sən, həkimlərin deyilsən sən. Sən apostrofa kimi baxmalısan. Sən görmürsən həkimlər cəmi, həkimlər cəmsin bunu qarşı zəhv yaza bilməzsən. Və yadıma gəlsə belə bir şey deyil, deyilsə zaman, deyilir ki, bax, apostrofa S deyil. Sonra biz böyük oldular, deyilsin. Və deyilir ki, apostrofa S deyil, S apostrofdur və ofdur bu nədir? Aydan. Apostrof S-dir, S-apostrofdur, bir də off-dur. Bunlar nədir? Sərhəddir, yəni bir sərhəddir. Sən bunlara kimi baxmalısın, yaxşı mı? Yəni, buradakı miqdar göstərici gəlib bundan sonraki ismi aid ola bilməz. Bunun qarşısındakı ismi aiddir, yaxşı mı? Sən burada zəti yazırsansa bura, gəlib buradakı isimdə nə olsun? Təkdə olsun. Ya da buna cəm işarə verirsən, gəlib buradakı isimdə cəmdə olsun. Yəni, bu, o apostrof S-dir, S-apostrofa kimi baxmalısın, bu bir. Tərcümədə də səhv yoxdur, Orxan, tərcümədə də səhv yoxdur. Niyə? Həkimlərim belə deyim də, həkimlərim. Bir dənə ortaq hesabatı da ola bilər, bir neçə də ola bilər. Həkimlərin hesabatları da ola bilər, hesabatı da ola bilər. Çünki oturarlar 10 dənə, 15 dənə həkim bir yerə bir dənə hesabat hazırlaya bilməzlər, bilərlər də. De, həkimlərin hesabatı göstərdi ki, yəni söhbət nə? Hesabat göstərdi. Hesabatı nə deyəcəm? İt deyəcəm. Elə deyilmi? Didn't it. Aydın yoxsa yox? Bəli. Yəni, bu şeyi unutma, apostrof S-dir, S-apostrof, ofa kimi baxma. Sən orada başı çox böyük xəta eləmişdin, onu demək istəyirəm. Yaxşı, keçdi növbəti. 11-ci sual. 11-ci sual. Bilmiyorum, görsənirmi yoxsa? Biraz da kitləyəm. Bu cümləni sizdən birisi nəyi soruşur? Passive voice-ı deyək çevirin. Buyurun.
Aha, doğru damda, düz düz. Yani gəlin də baxaq, düz. Və burada ifadə necə gedir? İfadə necə gedir? Deyir ki, he had finished, o qurtarmışdı, nəyə? The process of empowerment, nə deyir, deyir, gücləndirmə prosesini qurtarmışdı. Nə vaxtı da qurtarmışdı və bundan sonrası bu da cümlədir, by the time. The authorities arrived. Rəsmlər gələnə qədər o gücləndirmə prosesini qurtarmışdı. Baxıram, tamamlığım nədir? The process. Onu keçirəm qarşıya və bitmiş zamanda araya nə yazırdıq? Bitmiş zamanda araya nə yazırdıq? Been yazırdı. Yəni, had been finished olacaq. Və baxıq görə onu keçirdiyimiz variantlar harada var? A-da var. B-də yoxdur. C-də var. Bir də harada var? Y-də var. Və A-yədən yazım, had been finish yazım. Baxıram, had been finish harada var? A-da var, had been finish. Sonra gəldi, sonra C-də var, had been finish. Sonra Y-də var mı? Yox, was finish yazı, bu da yanlışdır. Option 2 dənə variantımız qalır cəmi. Ya A-dı, ya da C. Və ikinci tərəfdə sən dəyişik edə bilməzsən ki, ikinci tərəf niyə dəyişirsən? Məsələn, by the time the authorities were arrived yazmışsan, were arrived niyə yazsan ki? Birinci arrived məhsulü də işləməz. İkinci sən məhsulü çevirirsən, çevir. Yəni, birinci tərəfə çevirində ikinci tərəfdə nə işin var ki? Yəni, bura were arrived variantı səhvdir. Yəni. Arrived məhsulü çevrilməz, o da yeri gəlmişim deyim. Doğru variant o zaman nə variantı qalır? Deyir ki, burada da doğru şəkildə, yəni eynidən götürdü burada. Deyirəm ki, rəsmilər gələnə qədər gücləndirmə əməliyyatı edilmişdi, qurtarılmışdı. Cavab sən. Gəldi növbəti suala baxaq, 12-ci sual. Negativ sualdır. Negativlə bağlı sual. Demək, Gülçərə doğru başqa doğru cavab yoxdur. Ay, Orxan doğru qəşək. Günə səhvdir. Bayram səhvdir. Murad səhvdir. Sən şəxsə bax, Murad, şəxs görmədi. Yaxşı. İstərsən isə özümüz izah edeyim, baxın. Birincisi deyir ki, bax birincisi. Birincisi də. They not like. Birincisi, xəbərin inkarı notla üzərməsi, məsələ. I like deyirsən, bəyənirəm. Bəyənmirəm necə deyirsən, I don't like deyirsən, I not like deməzsən. Yəni, xəbərin inkarı notla yox, köməkçi feylə üzərə. Yəni, don't like deyərdim, don't like. Gəldik ikinci variantı baxa. Burada no ilə isim arasında nə işlənməz demişdi? Artikl əvəzi işlənməz. Yazı gəlirsən bir. Aha, düzdür Murad. No ilə isim arasında artikl və əvəzi işlənməz bayram. Və yəni no eyni variantı nə idi? Səhv idi. Yazı gəlirsə belə bir şeydir. No eyni səhv idi. Amma not eyni doğru idi. No eyni səhv idi, amma not eyni doğru idi. Və demişdik ki, yəni no ilə isim arasında artikl və əvəzi heç nə işlənməz. Bir dənə no ilə isim arasında yaza biləcəyən yeganə variant bilirsən nədir? Yaza biləcəyən yeganə variant nədir? No more, üstə yaz isim. Bir dənə no other, üstə yaz nə isim işlənə bilər? Başqa variantdan hamısı səhvdir. Yəni, no ilə isim arasında yeganə işlənə biləcəyən miqdar göstərici və digər anlayış. More bir də other ola bilər və
Ve diğer əvəzliklər, artikullar heç biri işləmir. Yəni no ilə ism arasında nə artikl, nə də əvəzi işləmir. Ancaq bu iki hal mümkündür. Yəni no any variantı səhvdir, amma yadda salın not any variantı nədir? Doğrudur. No any səhvdir. Və yazaq onu da, çünki videoda baxacaqlar. No any səhvdir, amma not any doğrudur. No any ola bilməz, bax bunu unutma, yaxşı mı? Amma not any ola bilər. Bu qoyaq bir qırağa. Gəldi növbəti. C variantı problemimiz nədir? C variantı hasn't played indişə etmiş zaman inkarıdır, lakin ortada also işlənir. Also harada işlənir? Təsdiq cümlədə işlənir. Bu getdi. Y variantı problemi nədir? Bura don't earn yazmışıq. Heç bir problem görürsən bir kimi görürsənsə belə. Burada ata hansı şəxsdir? Üçüncü şəxsdir. Bura nədir? He-dir. He olduğu üçün bura don't yox nə olardı? Burada doesn't olardı. He olduğu üçün don't yox doesn't olardı. Doğru variant nə variantı qalır? D variantı qalır. None of his favorite friends, deyim onun dostlarına heç biri bilmirdi ki, what had happened, nə baş verdiyini bilmirdi. Doğru cavab D. Yəqin ki, yada düşdüm. Hamısı kestiğiniz şeylərdir. Prosta çək, unudursun. O qədər çox işləmək lazımdır ki, yadda qalsın. Gəldi növbəti. 13-cü suala baxaq. 13 tərcümədir, logical, yəni tərcümədir. Bir bağlayıcıları yaxşı bilməlisiniz. Tərcümə olduğuna baxmayın, yəni bağlayıcıları yaxşı bilmək lazımdır, düzgün tərcümə lazımdır. Buyurun. Mən hərdən xəyal sözü mı o ilə olur da, u ilə yox ha. Aysa, moody olur da, o ayrı. Bu maddi gelir, maddi. Aha düzdür. Kim doğru cavab yazıbsa doğrudur. Yəni o bilsin ki bilməzsiniz burada maddi palçıqlı deməkdir. Palçıqlı. Palçıqlı. Yox, Şamax səhvdir. Yanlış tərcümə edibsən. Yox, heç günə səhvdir. Tamam, gəl izahını verək siz. Hə, doğrudur səhv. Deyirəm ki, balaca Olivia'nın şalvarları got muddy. Nə oldu? Palçığa batdı yenə. Palçığa batdı, yəni çirkləndi. Ada deyirəm ki, çünki o diqqətlə gəzdi. Deyirəm ki, balaca Olivia'nın şalvarları palçığa batdı, çünki o diqqətlə gəzdi. Dəxilsiz bir şeydir. Because of uzbatından nəyiz bu? Təmiz havanın uzbatından. Təmiz havanın uzbatından paltarları palçığa batdı. Dəxilsiz bir şeydir, doğru mu? Sonra bax, deyə baxıram ki, onun paltarı, daha şalvarı palçığa batdı. Çünki o kateci, yəni evi tərk etmədi. Tərk etmir. Deyə onun paltarı palçığa batdı, çünki o evi tərk etmir. Nə daxil var? Çünki evi tərk etmir. Palçığa batdı, çünki evi tərk etmir. Bu da yetdi. Despite rainy weather, deyirəm ki, yağışlı, baba, despite nədə baxmayaraq. Deyirəm, balaca Olivia şalvarı palçığa batdı, nəyə baxmayaraq? Yağışlı havaya baxmayaraq. Yağışlı havaya baxmayaraq, balaca Olivia şalvarı palçığa batdı. Baxmayaraq yox, yağışlı havanın ucubatından ola bilərdi. Yağışlı havaya baxmayaraq olmazdı. Bu da yetdi. Və
Ve ne variant kalır? S variant. Even though, hətta belə. All, diqqətlə, meşənin içində yer isə belə. Deyə bak, balaca Alibiyan şalvarı falı çıxabı, baktı. O, meşanın içində diqqətlə yediməyinə baxmayaraq, yəni hətta baxmayaraq şalvarın olduğu palçıqa batdı. Doğru cavab isə. Növbəti gəldi 14-cü suala baxaq. 14 sual nəsi deyib, yəni bunu kiçildim. Və sizdən soruşur ki, burada lately. Lately sözləri deyir, sual verin. Yedi sual verin. Cümlənizi bu şəkildə edin. Hələ ki, doğru cavab, yox, hə, yox, yox, gəldi, doğru cavab gəldi, Orxan doğrudur, qalan halda səhvdir. Nəhət, səhv doğrudur, Elşanə doğrudur. Ah, yaxşı. Yaxşı, gəl indi izahı verək. Baxsan ki, hərəkətimiz... Aha, doğrudur. Aha. Demək, hərəkətimiz nədir? İnişik misalındadır və zaman zərfində sual verməkdir. Demək ki, onlar deyək, görüşürlər migrant workers, yəni migrant işçilərlə tikinti ərazisində son vaxtlarda. Lately sual versin, təbii ki, sualı nə ilə verəcəm? When ilə verəcəm. Əvvəlcə, yəni, when olan variantdan işarə edək. How long variantdan silin geçsin? Bunlar bizə lazım deyil. Yəni, dostlar, bəzilər səhv olsun. C variantı da yazılan ümumiyyətlə səhv deyilmiş. C variantı da half-ın nə dərəcədə tesis edilməkdir, bizə o lazımdır. Bizə nə lazımdır? Late deyə sual verəcəm, son vaxtda nə zaman görüşürəm, ben ilə sual verəcəm. A, B, D variantlarından biridir. Və indi burada nəyə diqqət edəcəm? Ben-dən sonra demişdik ki, bu hekayəni hamı bilir də. Ben-dən sonra nə olmaz? İndiki bitmiş, zaman işlənmədiyi üçün. Onda mən bu məhz bu A variantı da silərəm. Nə olsun yuxarıda indiki bir sual yazıb? Və əvəzində nə yerəm, məcbur nə yerəm, əvəzində keçmiş sadədə sual verirəm. Keçmiş sadədə sual verdiyim variant baxın ki, did they meet, did they meet. Hansı variant götürürəm? Seni götürürəm. Niyə? Çünki dinlə də sual verdi, fiil nəyə qayıtmalıdır? Məsələr forması qayıtmalıdır. Onca doğru cavabımız nə variant qalır? D variant qalır. Deyirəm, onlar nə zaman görüşdülər migrant işçilərlə tikinti ərazisində? Doğru cavab D. Aydındır. Demişdik ki, yəni, indiki etmişdi zamanda for və since çıxmanla yerdə qalan digər zaman zərflərinə sual verəcək. Vendən veririk. Lakin vendən verəndə nə inəmək lazımdır? Özündən sonra indiki etmiş zaman işlənmədiyi üçün onu nəyə çevirmək lazımdır? Keçmiş sadəyə çevirmək lazımdır. Gəldik 15-ci suala baxaq. Bir dəqiq bunu kiçildim.
For ve since'de ne olur? For'da how long olur? How long'dan sual versen. Since'de ise since when'den sual versen. Burada ne olacak? Bir tane hala ki doğru burada doğru cevap yazan. Ay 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 var. Orhan səhv deyil. Qalan hamı da doğrudur. Qalan hamı da doğrudur. Yani size izahına da baxaq. Birincisi deyir ki how is work going with your house? Deyirim. Sənin evinlə işlər necə gedir? Yəni evində işlər necə gedir? David soruşu, Alex də cavab verdi ki rather slow, olduqca zəif gedir. Yəni evində işlər necə gedir? Deyirsən, rather slow, olduqca zəif gedir. I am afraid, mən qorxuram ki, yəni də qorxuram ki və təəssüf ki, olduqca zəif gedir. Və sonra damda nəsə deyirəm, David də qayıdı ki Lakin onlar sənin üçün yaxşı iş görürlər. Alex dedi, hə, əlbəttə, bəli. Onlar həqiqətən elədirlər. Onlar həqiqətən elədirlər. Yaxşı, indi bir dəyən baxıram burada. Ada deyir ki, işçilər nə etdiklərini bilmirlər. Kimi görsən, elə bir işçilər nə etdiklərini bilmirlər. Lakin onlar sənə yaxşı iş görürlər, tam olaraq ödəməyəcək fikir olaraq. Hani, işçilər deyirsən ki, nə etdiklərini bilmirlər. Sonra deyir, lakin onlar sənə üçün yaxşı iş görürlər. Haradasa yəni, düşünə bilər, amma tam ödəməyəcəkdən qalsın bu. Və deyirəm ki, işin keyfiyyəti isn't very good, yaxşı deyil. İşin keyfiyyəti elə də yəni, yaxşı deyil. Yəni, haradasa düşünə bilərəm, bu qalsın. Sonra deyirəm ki, mətbəx deyirəm, artıq həll edilib, mətbəx artıq həll edilib. Lakin onlar sənə üçün yaxşı iş görürlər, yox, dəxilsiz, 100% olaraq bunu çıxa bilər. Mətbəx artıq həll edilib, lakin onlar sənə üçün yaxşı iş görürlər, bu deyil. Yaxşı, sonra baxıram ki, deyirəm, və Ceyn məyusdur, mətbəxlə edilənlərə görə məyusdur. Və deyirəm, lakin onlar sənə üçün yaxşı iş görürlər. Neyse, bu məyusdur söhbəti, Ceyn hardan çıxdı və yaxud da mətbəx hardan gəldi, bu da silərəm. Sonra davamda baxıram ki, deyir ki, I don't think, mən düşünmürəm, biz köçə biləcəyik daha 3 ay ərzində. Daha 3 ay ərzində köçə biləcəyimizi də düşünmürəm, deyir. Bizim daha 3 ay ərzində köçə biləcəyimizi də düşünmürəm. Hə, ödəyərmi, ödəyər və burada nə deyəcək? Deyəcək, lakin onlar sizin üçün yaxşı iş görürlər. Hə, deyirsən ki, bəli, əlbəttə, onlar elədirlər. Yəni işlər zəif gedir deyə, ola bilsin bunu deyəcək. Niyə? Çünki bax, bir də bizə nə lazımdır burada? Yuxarıdakı əsas odur, nəyə diqqət eləmək lazımdır? Slow söhbətinə diqqət eləməkdir. Və deyir ki, işlər necə gedir? Evinizə bağlı işlər necə gedir? Rather so, olduqca zəif gedir. Və olduqca zəif gedir deyəndən sonra mən demərəm ki, işçilər nə etdiklərini bilmirlər. Bu zəif getməyindən nə daxil var? Yəni işin zəif getməyindən nə daxil var? Və işin keyfiyyəti yaxşı deyil. Yəni bunda işin zəif getməyindən nə daxil var? Yəni keyfiyyətin burada zəif getməyindən, asta getməyindən nə daxil var? Yəni ki, bu belə olacaq ki, deyəcəm ki, sən evlə bağlı işlər necə gedir? Deyəsən, radiusda olduqca zəif, təəssüf ki, olduqca zəif gedir, evdəki işlər zəif gedir. Və mən düşünürəm ki, daha 3 ay köçə bilməyəcəm. Daha 3 ay ərzində köçə biləcəyimi də düşünmürəm. Hə, mən də qəbul edirəm ki, lakin onlar sənin üçün yaxşı iş görürlər. Sən də, hə, əlbəttə onlar elədir. Aydındır. Yəni, sırf orada slow söhbətinə görə burada zaman bildirəcəksən. Deyirsən, olduqca zəif, təəssüf ki, mən daha 3 ay ərzində köçə biləcəyimi düşünmürəm. Zaviyyə. Anlaşıldı mısın? Qaranlıq kimdəsin, nəsə məqam varsa desin. Yoxdursa o zaman davam edə bilərik, rahatlıqla. Keçdi növbət. Gəldi 21-ci suala. 21 nədir? Logikaldır, yəni məntiqi doğru cümlələr seçin.
Ha doğrudur. Doğru. Başka kimse fikri yok. Ay ya bayram sen. Kimse fikri yoksa değil mi zaten? Yaxşı biri deyil ya. Birincisi de başlayır. Neden? Deyir ki, speaking in a foreign language, deyim ki, xarici dildə hər gün danışmaq is the worst way of mastering it. Deyim ki, xarici dildə hər gün danışmaq onunla peşəkarlaşmağın ən pis yoludur. Yəni, onunla peşəkarlaşmağın ən pis yoludur olmazdı. Yəni, ən yaxşı yolu da olardı. Bu qalit yanlışdır. Sonra keçdi, ikinciyə baxsa. You have to control, sən kontrol eləməlisən və change, dəyişməlisən. Nəyə? Oil, yağı, nəyə yağı? Mühərrikin, maşının mühərrikin yağını mütəmadi dəyişməlisən, yoxlayıb dəyişməlisən, düzdür. Üstədəki, never use, heç vaxt istifadə etmə başqa insanların şeylərini, without, sizsiz, nədən, nəsiz istifadə etmə, icazə almadan başqalarının şeylərini istifadə etmə, düzgündür. Dörtdə də ki, it is not so useful, deyil, bu elə də faydalı deyil oxumaq kitab. Yəni, kitab oxumaq elə də faydalı deyil, çünki texnologiya inkişaf edib. Yəni, nə dəxli var ki, yəni, bunda sizə geçsin. Sonra 5-ci də baxıram ki, deyil ki, vətənpərvər, patronları, vətənpərvər deyil, is someone, elə bir şəxsdir ki, kim ki xəyanət edir, bitirək də xəyanət etməkdir, xəyanət edir ölkəsinə. Yanlışdır. Doğru cavab nədir? 2 və 3. Aydın deyək ki, hə? Gəldi növbət 22-ci sual baxıq. Doğru cümlələri deyək seçin. Aha, doğrudur. Bir dən Murad səndə bir dən əksik var. Bir dən də əksik olub var. Onu tamamlasan doğru olacaq. Yox, bayram. Ortada yazılan səhvdir. Onun yerinə başqası olmalıdır. Yaxşı, gəndi öz... Yox, səhvdir o da. Tamam, gəndi öz misali. Bax, birincisi də baxırsan ki, option mənim nəyədi müftadəm? Adoption of new technologies for cereal crops. Yəni, deyək ki, taxıl məhsulları üçün, yəni yulaflı məhsullar üçün yeni texnologiyanın qəbulu ya da mənimsənməsi. Burada fikir versə müftadəm tərkibdə nə var? 2 dənə söz önü var, yaxşı mı? 2 dənə söz önü varsa, nə eləmək lazımdır? Birinci gələn söz önü hər zaman nə ilə baxmaq lazımdır? Qarşısına baxmaq lazımdır. Burada varsa adoption nədir? Qəbul təkdir. Onda xəbərdə nə də işlənməlidir? Təkdir. Has not brought. Gətirmir. Nə gətirmir? Zənginlik gətirmir fermerlərə. Baxsan ki, adoption tək xəbər tək. Problem varmı? Yox deyən. Birinci doğru. Bir doğru. Gəldik keçdiyimiz yer. İkinci suala baxaq. Restriction imposed on international
internal trade in some cereal crops. Yaxşı belə deyir ki, daxili ticarətdə bir neçə yulaf məhsulları üzərində uyğulanan qadağa has been lifted olmadı, yəni aradan götürülüb. Yəni burada yenə bax bilməsəniz belə nə edəcəksiniz? Bax 2 dənə sözümüz var. In var, bir də nə var? On var. In bir də on var. Bax bu 2 dənəsinin varsa, demək ki, nə edəcəksiniz? Birinci gələn sözümüz nədir burada? Ondur. Onun qabağına baxmaq lazımdır. Yəni bu onun qabağındakı ismimiz nədir? Restriction, qadağa. Baxıram restriction tək xəbər nədir? Tək dənmədi. Onda have yox, nə olmalı idi burada? Has also been lifted olardı. Bu variant yanlışdır. Sonra gəldik üçüncü cümləyə. Those bowls of cereal. Deyir ki, yulafların o kasaları, yəni o kasaları və burada da bir dənə budaq cümləmiz var. Hansı yulafların? I used to eat. Mənim əvvəllər yediyim deyir yulafların o kasaları. Baxıram, ofun qabağındakı isim nədir burada? Bowls, kasaları. Was yox, normal idi, were olmadı. Were of high quality. Yəni yüksək keyfiyyətli idi olmalıydı. Bu yanlış. Gəldik dördüncüyə baxıram. Dördüncüdə baxsan ki, option müftadən budur. Deyir ki, bütün yulaf, hansı yulaf? Qazaxıstan və Ukraynadan gələn yulaf. Sən bura əndə baxma. Nasıl əndə? Təkcə belə deyim də, təkcə belə bir şey yazsam düzdür. Əndə görə xəbər edəcəm var. Qazaxıstan və Ukraynaya desəm, xəbər edəcəm, o heç. Amma deyir ki, Qazaxıstan və Ukraynadan gələn yulaf. Yəni söz önünün qabağına baxsın. Deyir, Qazaxıstan və Ukraynadan gələn yulaf has finally separated for refugees. Yəni deyir ki, yulaf paylanıb, bölüşdürülüb, harasında qaçqınlar üçün bölüşdürülüb. Yəni burada, baxıram, yulaf təkdir, xəbərdə təkdir işlənmədi, işlənimi işlənim. Yəni dördüncü variant nədir? Doğrudur, problem yoxdur. Hətta has been separated olardı, indi fikir verirəm burada, bölüşdürülüb. Neyse, onu sonra düzəldərik. Mövzudan kənar edəyəm burada. Dörd doğru option. Gəldik növbəti. Beşinciyə baxsa. There is a lot of energy. Deyirəm ki, çoxlu enerji var. Nə üçün? Yulaf məhsulları əkmək üçün. Burada zəris yaradır da uzlaşma nə yapar? Birinci gəlin söz nədirsə, onunla uzlaşır. Və baxıram, enerji tək xəbərdir ki, o zaman 4-5-ci də nədir? Doğrudur. Doğru cavabımız nədir? 1-4-5. 1-4-5 olmalıdır. Aydındır. Yaxşı. Növbəti suala baxaq. Deyim bunu. Keçdi növbəti suala baxaq. 23. Aha, hamı da doğrudur, qəşəng. Hamı da doğrudur. Yəni, bu adi zaman budağı cümləsidir. Bağlayıcımız burada nədir? As soon as, nə deməkdir? Kimi demək. Ümumiyyətlə, zaman budağı cümləsində gələcəksə, bunlar işlənməz deyən budağı cümləsidir. 4-dən 5 səhvdir. Sonra becomes indiki ilə was keçmiş uzlaşmış. Bu yanlışdır. Nə variant qalır? Became keçmiş, was keçmiş. Becomes indiki bir gələcək sadə. Yəni deyir ki, hər şey hər iki tərəf üçün aydın olan kimi kontrakt imzalandı. Ya da hər şey hər kəs üçün aydın olan kimi, yəni hər iki tərəf üçün aydın olan kimi imzalanacaq da nədir? Deməyim, mümkündür, mümkündür. Anlaşılır mənə nəsə varsa deyim. Yoxsa keçək 24-cü sual. Buyurun.
Allah Allah. Niye böyle? Hamı da səhvdir. Yani çok basit sualdır. Prosto niye səhvdir? Başa düşmürəm. Yox, o variantı niye götürürüz ki? Neyse, özün başlığımızda nesil desin doğru cevap çıkmıyor. Orada 1, 4, 5 değil ama. Ha, 1'den 5 ha. Doğru cevap 1'den 5. Birinci saç elektro problem diyelim mi? Diyelim, problem yok. Elektrodan sonra sayılan cem ya da sayılan yetmiş tane. Bu yedir. Satmen ifadesi yok. Ne olmadı burada? Somen. Düzdür mü? Hiç bakmadım daha ona. Satmen yok. Somen var. Bu ciddi. Sonra növbəti burada. Somen'i polis ofiseri yazmış. Ha? Somen'i polis ofiseri yazmış. Ha? Ofiseri yolcusu. Ofiseri yazılı. Ofiseri sol mahallesinde. Ne olmadı? Zabitler olmalı. Yani. Zabitler cəmlənməliydi. Bu yanlışdı. Sonra burada yanlış, en böyük yanlış bir sinirdi. Burada so tasty limon drinks yazmışdı. Burada tasty limon mənim təyinimdi. Sodan sonra isim gəlirdi mi? Gəlmirdi. Burada bir isim olmalıydı. Yəni so yox, sat olmalıydı. Yəni sat tasty limon drinks olmalıydı. Lemon drinks olmalıydı. Yəni, sodan sonra isim gəlmirdi axı. Ya da düşür bu. Yani burada bir sen ne olmadı? Yani soyuq sat olsaydı düz olardı. Diyelim ki belə dadlı limon içkiləri, belə dadlı limon içkiləri olardı. Bu yanlışdı. Such amazing scenery deyə bilərdim, deyərəm. Belə möhtəşəm nə mənzərə deyə bilərdim, deyərəm. Çünki scenery sözü nədir? Sayılan isimdir. Qabanda ezad tələb etmir. Yani satdan sonra isim gəlir, bir gəlir. Belə möhtəşəm mənzərə. Cavab 1 və 5. Yaxşı, aydın yoxsa yox? Yaxşı, geçdi növbəti suala baxaq. 25, buyurun. Yaxşı belə deyək də. Var doğru cavablar var. Posta bəzilərində belə deyək də. Bir dənə artıq var, yəni sırf götürürüz. Problem olur. 100 faizlər, üçüncü də SD ilə aldı. Aha. Avtobus ilə avtobus qucaqlayıb getmirsən ki? Başlayayım, devam edelim.
Tamam. Demek birinci de in yazmışı. İn neyine işlenirdi burada? İnek kar maşında. De Philip Cedir Üniversitesi'de ya. Üniversitesi Cedir. Harda yedir. Maşın içinde yedir. Yani maşında yedir. İnek kar olacağı. Sonra ikinci de bay yazmışı. Bay neyine yürüncelerdi? Zevk bay. Yürüncelerdi bay. Bay bas. De Philip Cedir Üniversitesi'de bay bas. Neyle gidir? Avtobüs ile gidir. Sonra üçüncü de bakıyorum ki biz yazmışız. Biz de neye yürüyeceğiz? Biz. Yani avtobüs ile avtobüs uzaklığı ev gelebilmez. Bu olabilmez. Ev ile de olmaz. Deyir ki Philip kesti, ipi kesti. Neyle? Bıçak ile kesti. Biz ne? Yani burada olsa ne diye var. Yani. Aydın da. Yaşı sual var ya. Yaşı bu geldi. Bunu dayandırır mı?